Yaxşı. Ekstra kitabsa ekstra 2'den qalan suallara baxaq. 6-cı. Yox, 7-ci də. 7-ci də qalmışdıq. Ha. MK7 ekstra kitabsa 2'de MK7'den yani 7. sınavdan kimi suallar var yazsın. 7'den ha. Əsmər o 7'den de yoksa 6'dan da səhv yazarsan birden. Yedidendir. Onda baxaq ha. 18. sual var. Tamam bax. 18. sual baxaq. O 8 nədir ki? Sözlə heç bir şey. Judgment sözünün de ki definition'ı nədir? Ne deməkdir? Mühakimə deməkdir. Mühakimə. Hökm, mühakimə vesaire anlamında işlenir. Ne olabilir burada? Hökm ya da mühakimə. His olmaz. Hissin dəxli yoxdur. Sonra bənzər bir şey. Bənzər, similar. Burada məsələn S-də de similar. Bənzər bir şey. Dəxli yoxdur. Not seeming to be based on reason. Səbəbə əsaslanmayan deyir. Əsaslanan olardı. Mühakimə isə əsaslanan olardı. Mühakimə, qərar vesaire anlamı verir. Bu deyil. D variantı ability, qabiliyyət. Yəni, mühakimənin qabiliyyəti heç bir aidiyyəti yoxdur. Y variantı ola bilər. Formal arrangement. Yo, sorry. Qabiliyyət ola bilər. Burada şeydir. D variantı olacaq. Ability to make sensible decisions. Mantiqli qərarlar qəbul etmək bacarığı diqqətlə nəyin ən yaxşı olduğunu düşündükdən sonra ən yaxşı nəyin ən yaxşı olduğunu diqqətlə düşünəndən sonra mantiqli qərarlar qəbul etmək bacarığı mühakimə. Yəni mühakimə etmə, yəni mühakimə götürə bilərik. Amma Y variantı deyil. Y variantında formal arrangement, rəsmi görüş ya da ziyarət kimisə xüsusi bir vaxtda. Görüşlə ziyarətin dəxli yoxdur mühakiməyə. Cavab olacaq D variantı. Sonra növbəti 18-20. 20-ciyə baxaq. This sözü nəyə istinad edir? Təbii ki, onu oxu, mətndən oxumaq lazımdır. Ha, buradadır. Deyir ki, when you are visiting a foreign country, deyir, sən bir xarici ölkəyə səyahət zaman edirsənsə, it is important, bu vacibdir, understand, başa düşmək və appreciate və ya dəyər vermək, mədəni müxtəlifliyə dəyər vermək vacibdir. This can help, deyir, bu kömək edə bilər insanlara avoid misunderstanding, yanlış anlaşmadan uzaq durmaq üçün kömək edə bilər insanlara. Bu nə kömək edə bilər? Yəni, bir xarici ölkəyə səyahət vacibdir başa düşmək və dəyər vermək mədəni müxtəlifliklərə. Bu insanlara kömək edə bilər. Yəqin ki, anlaşma başa düşmək kimi götürə bilərik. Yəni, baxaq variantlara. Non-culture. C variantı ola bilər. Knowing cultural differences, mədəni müxtəlif dişləri anlamaq. Yani anlamaq kömək edə bilər insanlara mədəni anlaşmazlıqdan uzaq durmaq üçün. Bu kömək edə bilər. Nə? Yəni, mədəni müxtəlif dişləri bilmək kömək edə bilər. Yəni, o C variantı ona görə götürəcəyik. Sonra növbəti. Bir tək gözün 20. Sevda bu 7-ci sınaqdadır. 3, 17, 14, 7. 7-də de ha. Yedi ayrıdır da orada. 3, 14, bir de 7. Tamam, burada indi qayıdaq əvvələ 3 də varmış. Bir baxaq. İşte böyle bir şey var. İngiliz dilində zərf sifəti təyin edə bilər. İngilis dilində zərf sifəti təyin edə bilər. Amma sifəti təyin edə bilməz. Məsələn, belə bir şey deyir. Deyirəm ki, hava soyuqdur. It is cold. Hava soyuq. Deyirəm ki, it is terribly cold. Hava dəhşətli dərəcədə soyuqdur.
Ya da bunu terrible yerine yazıram it is very cold. Very orada bilsinler de zerfdir, yaxşı mı? Yani zerf üstə yaz sifət, very cold. Mesela zerf üstə yaz sifət ne yaradır? Mürəkkəb sifət yaradır. Ya da terrible cold dəhşət dərəcə soyuq. Bu ne yaradır? Mürəkkəb sifət yaradır. Burada da crowd fikir verirseniz izdiham kütlə deməkdir. Kütlə ya da izdiham deməkdir. Bu isimdir. İsmin qabağında biz ne yazarıq? Sifət yazarıq. İsmin qabağında ne yazarıq? Sifət yazarıq. Sifət de olmasın, zərf üstəyə sifət olur. Zərf üstəyə zərf yaradır. Olmaz. Sifət zərf ola bilər mi? Olmaz. Zərf zərf ola bilər mi? Olmaz. Older, large bu dəxlisiz bir şey. Artıq geniş. Artıq geniş kütlə biraz məntiqsiz çıxır. Amma bu ola bilər. Unusually large. Yəni qeyri-adi dərəcədə nə? Large geniş. Qeyri-adi dərəcədə nə? Large geniş. Cavab olar C variantı. Yəni terrible coat-dakı kimi düşünün. Yəni orada nə olsa unusually large. Yəni qeyri-adi dərəcədə nə? Geniş. Sonra növbəti 7 demişdim. 7. Adi uzlaşma testidir. A few bowls of porridge deyir. Bir neçə boş qab nə? Sıyıq. Baxıram, ofun qabağındakı ismimiz nədir? Boş qablar, kasalar nədir? Cəmsimdir. Xəbər cəmdə işlənməlidir. Bir düzdür mü? Düzdür. İkinci, all porridge yazır. Bütün sıyıq. Amma sıyıq necə isimdir? Sayılmayan isimdir. Onda xəbər nədə işlənməlidir? Have you has olmalı. Təkdə işlənməlidir. İstəyir bütün sıyıq olsun, istəyir yarım sıyıq olsun. Sıyıq sayılmayan isim isə onun qabağına nə yazsam belə xəbər nə olacaq? Təkdə işlənəcək. Have you has olar. Sonra üçüncü baxıram ki, a lot of porridge deyir. Çoxlu sıyıq var idi qabda. Və sıyıq da sayılmayan isim isə bu xəbər was yazılıb tamamilə doğrudur. 4, 3 düz. Dörtte de ki, sıyığın bir qədəri were burnt, yandı. Bu səhvdir. Sıyığın bir qədəri yandı, bu səhvdir. Çünki sıyıq sayılmayan isim isə bir qədəri də olsa, hamısı da olsa, yarısı da olsa, onun xəbəri nədə işlənməlidir? Təkdə işlənməlidir. Yəni, burada were yox, nə olmalı idi? Was nədir? İşlənməli idi. Bu səhvdir. Cavab nədir? 1 ilə 3. Sonra növbəti nə var? Baxın, 14 var. Tamam. Maraqlı sualdır. Burada deyir ki, mükəmməl researcher, tədqiqatçı olan Doktor Edison'a bütün universitet tərəfindən nədir? Hörmət edilirdi. İndi bir şey deyim. Doktor Edison'a universitet tərəfindən hörmət edilir deyirik de. Düzdür mü? Bu tərəfdə ikinci cümləyə yazacağımız şey nə olmalıdır? Passive voice olmalıdır. Çünki Doktor Edison'a hörmət edilir universitet tərəfindən passive voice olmalıdır. Onda respected aktivdir. Yəni be verbs axtarırım. B-də də be verbs yoxdur. Y-də də be verbs yoxdur. İki dənə variant da var. Ya C-dir, ya da D variantıdır. Ya is respected, ya da was respected olacaq. Ya hörmət edilir, ya da was respected, hörmət edilirdi olacaq. To be olmaq üçün deməkdir. Being isə olan deməkdir. Yəni de, mükəmməl tədqiqatçı olmaq üçün, to be desə məntiqsiz ama, mükəmməl tədqiqatçı olmaq üçün Doktor Edison'a hörmət edilir universitet tərəfindən. Məntiqsiz cümlədir. Yəni mükəmməl tədqiqatçı olmaq üçün Doktor Edison'a universitet tərəfindən hörmət edilir. Məntiqsiz cümlədir. Olmaq üçün edilir nədir ki? Amma being nə deməkdir? Olan deməkdir. Deyir ki, mükəmməl tədqiqatçı olan Doktor Edison'a universitet tərəfindən hörmət edilirdi. Being olan deməkdir. Mükəmməl tədqiqatçı olan Doktor Edison'a bütün universitet tərəfindən hörmət edilirdi. Cavab olacaq C variantı. Sonra növbəti. 24 var idi deyəsən arada. Bir de onu da baxaq. 24'e qədər var sual. Ve Arthur gelecek çünkü o maşınını satır. 10 foot piyada demeydi. İngiliz dilinde yani piyada deyende de 10 foot işlediler İngilizce. Da by foot olmur ha. Ayak tarafından yok. Ayak üstünde yazıyor. Çünkü biz piyada gelende ayağımızın üstünde yazıyoruz. Onda 10 foot işte. 10 foot. Piyada gelecek 10 foot.
Sonra növbəti 2, 3, 4-cü variantlarda bir dənə belə bir qayda var. Kiçik nəqliyyat vasitələrində in işlənir, böyük nəqliyyat vasitələrində on işlənir. Məsələn, inə taksi, taksinin içində yer alacaq, kar maşını içində və s. Kiçik nəqliyyat vasitələrində in işlənir. Böyük nəqliyyat vasitələrində isə on işlənir. Çünki kiçik nəqliyyat, məsələn, taksidir, adi maşındır. Bunun içində ayaq üstə dura bilirsiniz mi? Durmursunuz. Sanki bir qutunun içində oturursunuz. Məsələn, taksidir, adi sedan maşınlardır. Orada in işlənir. Çünki onun içində durub ayaq üstə gəzə bilmirsiniz. Ama avtobusdu, qatardı, təyyarə kimi isimlerde ise nəqliyyat vasitələrində ayaq üstə durmaq da mümkündür. Hətta gəzmək də mümkün. Orada onlarda nə işlənir? On işlənir. Məsələn, onibus avtobusun üzərində. Yəni o platformanın üzərində nəzərdə tutulur. Ya da on train qatarda və yaxud da on plane təyyarədə və s. deyək. Amma bu nəqliyyat vasitələrinin hamısını bayla da ifadə etməyimiz mümkündür. Bayla ifadə edəndə isə hamısının qabağında olan təyinici yoxdur. O təyinici nədir? Düşəcək. Məsələn, taksi ilə desəm, bay taksi olacaq. Dayı, durum bay taksi olmayacaq ya da bay z taksi olmayacaq. Birbaşa olacaq bay taksi. Maşından bay kar, avtobusdan bay bas, qatarla bay train və s. şəkildə devam edəcək. Yəni nəqliyyat vasitələrini bayla göstərəndə qarşılarındakı təyinicilər düşəcək. Amma nəqliyyat vasitələrini İnlə onunla göstərmək istəyirsinizsə, qabağında mütləq ki təyin edici nədir yazmaq lazımdır. Məsələn, inə taksi, inzə taksi, in my taksi və s. nədir yazmaq lazımdır. Yaxşı, onda bura baxıram ki, by the plane olmaz, by plane olardı, dördüncü səhvdir. Sonra on varsa artikel olma, təyinici olma, on a ship olmalıydı, onda ikinci də səhvdir. On the bus ola bilər mi? Ola bilər. Avtobus da gəldi. Cavab olacaq 1 və 3. Sonra növbəti bunu da dedik. Bitdi bu. İndi gəldik MK 8-ə baxaq. MK 8-də kimin sualı var? MK 8'den sualları verin baxaq. Yedi on iki. Tamam, 7'ye kadar var. Yaxşı, baxaq. Birinci var. Ha, tamam, birə baxaq. 1, 3, 1, 3, 7, 12. Birinciyə baxaq. İngilis dilində günlərin qarşısında 10 işlənir. Yəni günlərlə nə işlədilər? 10 işlədilər. Burada nə olacaq? On a rainy day olacaq. Yağışlı gündə 10. Sonra yolumun üzərində deyəndə 10 işlənəcək. Yolun içində olmaz. Başqa nə var? Yolda olmaz. Yol üzərində olar. Məsələn, mən yoldayam deyəndə o yolun üzərindəyəm. Yəni onunla işlədi ingiliscə. Ümumiyyətlə ifadə olaraq belə gedir ki, ingiliscədə belə bir ifadə var. On the way to A from B. A'dan B'ye gedən yolun üzərindəyəm. A'dan B'ye gedən yolun üzərindəyəm. Onunla işlədi. Şurası məsələn bu ifadədə on the way to A from B deyəndə, məsələn, Bakıdan Londona gedən yolun üzərindəyəm. Məsələn, on the way to Baku from tutaq ki, London. London biz qəribə sır. Olsun, Sumqayıt deyə də qısa. Ha. Bakıdan Sumqayıta gedən yolun üzərindəyəm. Amma məsələn, burada home-un qabağında sözünü bəzi isimlər var ki, onlar qabağında sözünü tələb etmir. Onlardan biri də nədir? Home-dur. Qabağında sözünü tələb etmədiyi üçün onda bu aradakı to hissəciyi nə olacaq? Düşəcək. Normalda on the way to A from B-dir. A'dan B'ye gedən yolun üzərindəyəm deməliyəm. Amma Tom'un qabağında sözünü işlənmədiyi üçün buradakı aradakı to-nu nədir? Atacağıq. Yaxşı mı? Sonra devam edək. Yağışlı gündə on my way home. Evime gedən yolun üzərində. I saw a purse. Bir pul kisəsi gördüm. Harada gördüm? Yerin üzərində, torpağın üzərində. Orada da on the ground olacaq. Üzerinde diyeceksin.
Bu da hangisi variantta var? S variantında var. Zor 3 var. 3'e bakalım. Bu üçüncü sual demiyorlar ki 2-3 defa tekrarlanıp hatta Qəbula da düşüb buna bu sualın eynisi. Eynisi yok. Üçü biraz cümle farklıydı ama oxşarı düşüb. Hime sual vereceğim. Elbette hime humla vereceğim. Fikir verirseniz bütün variantlarda hum yazılır. Ve burada bir tane neye dikkat edeceğim? Hattu'ya dikkat edeceğim. Hattu burada modal feildir. Hattu'nun sualı neyle düzelmelidir? Hattu'nun sualı didle düzelir. Düzdür mü? Yani bitmiş zaman, yalnız bitmiş zamanda bir sual ve inkarı have has had ile düzeltir. Kalan hallarda do does did sual ve inkar yaratır. Yani had do'ya burada sual neyle vereceğim? Did sual vereceğim. Madem elədirsə onda did olmayan variantları sildim. B variantı getdi, D variantı getdi, Y variantı getdi. Ya burada A variantıdır, ya da ki nə variantıdır, S variantıdır. Ya A'dır ya da S variantından biridir. Ama iş orası A variantı ola bilməz. Niye olmaz? Çünkü hattuya sual verirsen, bəs hattu hara yoxa çıxdı. Yani burada hattu dinlen sual verende hattuya qayıtmalıdır ve həmin hattu silinməməlidir yani cümleden. Yani burada hattu yerinde kalmalıdır. Yani baxıram ki yoxdur. O zaman doğru cevabımız ne variantı kalır? Onda S variantı kalır. Doğru cevap S. Sonra 3'e de baktık 7 var. Yeddinciye bakalım. Tamam. Yeddi. Yeddi de burada bağlayıcımız nedir? While'dı. Erken demektir. Sağ ile solunu uzlaştıracağız. Zaman budağı cümlesidir. Bu sadece zaman budağı cümlesidir. Budağı cümlede ne yazmalıyız? Gelecek ve bitmiş zamanlar nedir yazmalıyız? O da gelecek zaman variantı A'da var. Bunu sildim. Bitmiş zamanda Y'de var. Onu da sildim. Həmçinin D'de de var. Bunları da silebilirim. Hiç onu koyuram ki, bunları D ile yeni belə de çıxabilirsin. Çünkü picked bak keçmiş zaman, have indiki zaman, had keçmiş zaman, have indiki zaman belə de çıxabilirsiniz. Qaldı ne variantı? S ile B variantı. S de səhvdir. Çünkü place it keçmiş zaman, have indiki zaman. Keçmiş indiki ola bilər mi? Olmaz. Place. Doğru cevap ne kalır? S variantı. Keçmiş, keçmiş. Yani keçmiş indikiye göre, bak burada sırf. Bak keçmiş indiki olmaz, keçmiş indiki olmaz, keçmiş indiki olmaz. Üç tane variantı silersiniz. Aynen B kalar. Zaman budak cümlesinde de bağlayıcıdan sonra gelecek zaman işlenmez için da A variantı sərfdir. Doğru cevabı ne kalırsa B variantı. Keçmiş, keçmiş. Deyişçilerin bəziləri şaftalları word picking yığarken yığırdılar. Digərləri onları kutuya yerleştirirken. Diğerler kutuya yerleştirirken istenen diğerler de neydi? Yığırdılar. Sonra 7 getdi. Növbəti 12'ye kadar var sual. On 12. Intelligent sözünün antonimi soruşu. Intelligent ağlı deməkdir. Antonimi ne olacak? Onda ağılsız olar da düz mü? Ya da cahil olabilir. Sensible, ağıllı, mantıklı, hassas demektir. Bu olmaz. Wise, müdrik, ağıllı, bu sinonim olar. Reasonable, mantıklı, ağlabatan, münasib demektir. Active, faal demektir. Ignorance, cahil demektir. Yani intelligent child, yani ağıllı uşağıdır. Bir de ignorant, cahil uşağıdır. Yani antonim ne olacak? Ignorant olur. Cevabı da Y var. 12, 7. Başka ne var? Deyin. MK 8'de kimin ne sualları varsa versin. Başka var burada sualımız MK 8'de. Eğer yoksa geçe öbürsüne. Varsa deyin yani. Gözlemeyin. Tamam. Yoksa MK9'a onda bakalım. MK9'dan beyin səhvlərinizi baxaq.